Bugün informasiya buraxılışı zəfərlə başa çatan vətən müharibəsinin qəhrəmanlarını tanıtmaqda davam edir. Bu dəfə savaş zamanı ən qızğın döyüşlər atılan Etibar Həsənovdan söz açacağıq. Qanı ilə tarix yazan qəhrəmanımız Şuşa uğrunda gedən döyüşlərdə ən ali zirvəyə ucalıb. O anadan olanda mənim atam da, nənəsi də, babası da sağ idi. Mən sual verdim ki, ay Allah müharibədir, uşaqların hamısı çatacaq. Qaytdı, anam dedi ki, bala indi o vaxtda müharibə mi qalar? Atam yazıq qaytdı, dedi ki, yani ki, müharibə bilmək olmaz da, o bir ölkələrdən içə illərlə gelir müharibə. Ben de qaytdı, atam dedi ki, anama ki, nə bilirsən sən bu müharibə nə qədər çəkəcək? Etibarın anadan olduğu vaxtıydı, düz, həmən ilsiydi. Etibar gəldi, yekələndi, həmən müharibəyə çatdı. Etibar Həsənov 1991-ci il fevralın 2-sində Gədəbəy rayonunda anadan olub. Müharibənin, odun alovun içərisində dünyaya gələn şəhidimizi elə savaş da bizdən, ailəsindən aldı. 1997-ci ildə Gədəbəy rayonunda 1-ci sinifə gedən İgidimiz 2006-cı ildə Gədəbəy rayon peşə liseyinə daxil olub. 2009-cu ildə geniş profilli təmirçi çilingər peşəsinə yiyələnərək liseyi bitirib. 2009-2010-cu illərdə həqiqi hərbi xidmət keçdikdən sonra 2019-cu ilin iyul ayından müddətdən artıq hərbi qulluqçu kimi xidmətə başlayıb. Azərbaycanın ərazi bütövlüyü uğrunda mübarizəyə qoşulan Etibar Həsənov Füzuli uğrunda gedən döyüşlərdə böyük şücaət göstərib. Noyabrın 9-unda Şuşa uğrunda aparılan döyüşlərdə şəhidlik zirvəsinə ucalıb. Noyabrın 12-sində isə doğulduğu kənddə torpağa əmanət edilib. Həyat yoldaşı ilə son danışığında Etibar Həsənov şəhid olacağını hiss etdiyini deyir. 31 zəng eləmişdi, səsi körük gəldi. Dedim Etibar, niyə zəng eləyirsən? Deyir, burada set yoxdur, danışa bilmirəm. Dedim, nə vaxt zəng eləyəsən bir daha hazır. Deyir, bir 10 gün mən zəng eləyə bilmirəm, narahat ol. Eci deyir, uşaqlardan mülayət ol. Mən axırıncı dəfə mesaj yazıb ki, fəxr edirəm mən, çox sevinirəm ki, müharibə edirəm. Deyirəm, Etibar, iki evladım var, onlar fikirləşmirsən. Deyir, mən fəxr edirəm, oğlum yekəş kişidir, vətən üçün gelirəm. Mesaj yazıb ki, mən şəhid olacağım, özümlə də fəxr edirəm. Etibar Həsənov başından snayperin gülləsi ilə alaraq şəhidlik zirvəsinə ucalıb. Həyat yoldaşı Aynurə xanım bu baş verənlərin yuxuda ona agah olunduğunu deyir. Yuxuma girmişdi, başından sarığı var idi belə. Özü də başından vurulub, snayperlə vurulub. Ayın 5-i girmişdi yuxuma. Gördüm, mənim sarı, deyir, mən yaralıyam. Gəlmişsən, aymış. Durdum, saat 3-ü idi gecə. Yata bilmədim. Sonra səhərsi qonşu gəldi, ona danışdım. Deyir, yuxu əksin olur, narahat olma, heç nə olmaz. Kəndimizdə şəhidimiz yoxdur, Etibara da heç nə olmuyor. Ondan sonra qardaşlarına yalvardım, getdi, hər yerdən soruşdular, vayinkomatdan, hər yerdən. Heç bir ölüm xəbəri çıxmadı, hamı dedi, sağdır. Etibar Həsənov qanı ilə tarix yazan qəhrəmanlarımızdandı. Onun döyüşlərdə göstərdiyi rəşadət Prezident İlham Əliyevin sərəncamları ilə vətən uğrunda, Şuşanın azad olmasına görə, hərbi xidmətdə fərqlənməyə görə medalları ilə qiymətləndirilib. Şəhadətin mübarək olsun şəhidim. Nərgiz Əhmədqızı, Ramil İmranoğlu, Gədəbəy.